Bir çox bitkiləri insan qidada istifadə edir, digərlərini isə təbiətdə və evdə seyredirlər. Bundan başqa isə elə möcüzəvi növlər də var ki, müalicəvi xüsusiyyətlərə malikdirlər və insana müxtəlif xəstəliklər zamanı sağalmağa kömək edirlər. Belə bitkilərin müalicəvi bitkilər adlandırılır. Çox vaxt biz ayaqlarımızın altında belə yaşıl həkimlərin bitməsi haqqında heç fikirləşmirik. Məsələn, barmağına əzmisənsə, qanın saxlanılmasında görkəmsiz bağayaq pağı köməyinə çata bilər. Bağhayat pağının sadəcə bir yarpağını yaranın üstünə qoymaq kifayət edər və qanın axması o dəqiqə dayanacaq. Bu kimi bir çox bitkiləri insanlar müalicə üçün istifadə edirlər. Məsələn, müalicəvi bitkilərə bunları aid etmək olar: çoban yastığı, yoxşan, inci çiçəyi, dazotu, peyğəmbər çiçəyi, it burnu, moruq, qarğıdalı, gicitgən, zəfəran və s. Hər bir insan orqanizmi üçün vacib olan bir çox vitamin və maddələrlə zəngindir. Buna görə də ilk növbədə vitamin çatışmazlığı zamanı tərxundan daha çox istifadə etmək lazımdır. Tərxhun faydalarından biri həzm prosesini yaxşılaşdırmasıdır. Yağlı və ağır yeməklər yeyəndə tərxhundan istifadə etmək həzm prosesini asanlaşdırmaq mümkündür. O, mədənin fəaliyyətini gücləndirir. Tərxhunla damar divarlarındakı problemləri də aradan qaldırmaq mümkündür. Bu bitki qanı da təmizləyir. Bu ətirli bitki sidik qovucu xassəyə malikdir. Müntəzəm olaraq tərxundan istifadə etməklə bədəndəki duzları xaric etmək olar. İt burnuq bu bitkiyə dərqiddə deyilir. Respublikamızın ərazisində geniş yayılıb. Onun tərkibi vitaminlər, şəkərlərlə, mikroelementlərlə olduqca zəngindir. Bitki aləmində yayılmış vitaminlərin hamısı xüsusilə bu tursu dərqinin tərkibindən lahcoxdur. Odur ki, onu təbii vitamin kompleksi adlandırırlar. Elə tərkibində olan qiymətli maddələrin zənginliyinə və bir sıra müalicəvi xüsusiyyətlərinə görə ondan xalq təbabətində geniş istifadə edilir.